Dekabrın 28-də Yeni Azərbaycan Partiyasının mərkəzi aparatının inzibati binasında qan vermə aksiyası keçirilib. Aksiyada partiyanın mərkəzi aparatının əməkdaşları da daxil olmaqla 300 nəfərə yaxın Yeni Azərbaycan Partiyası üzvü iştirak edib. Qan vermə aksiyasına mərkəzi qan bankını təmsil edən tibbi heyət cəlb olunub. Toplanan qan talasimiya və irsi qan xəstəliklərindən əziyyət çəkən insanlar üçün istifadə olunacaq. Mərkəzi qan bankının həkim hematoloqu Könül Muxtarlı bildirib ki, qan vermə prosesində 18-65 yaş arasında olan bütün şəxslər iştirak edə bilər. Qana həmişə ehtiyac var, çünki qanı heç bir dərman vasitəsi əvəz edə bilməz. Ölkəmizdə bugün talasimiya xəstəliyindən əziyyət çəkən 1500 nəfərə yaxın xəstə var. Hər hansı bir şəxs qan verməklə qana ehtiyacı olan 3 xəstəyə kömək etmiş olur, onların həyatını xilas edir. Aksiyada toplanan qan talasimiya və irsi qan xəstəliklərindən əziyyət çəkən insanlar üçün böyük dəstək olacaq. Bu təşəbbüsünə görə Yeni Azərbaycan Partiyasına təşəkkürümüzü bildiririk, deyə həkim hematoloq vurğulayıb. Qeyd edək ki, Yeni Azərbaycan Partiyası ənənəvi olaraq hər il qan vermə aksiyaları keçirir. Xüsusilə də partiya Azərbaycan Respublikasının birinci vitse prezidenti Heydər Əliyev fondunun prezidenti, Yeni Azərbaycan Partiyası sədrinin birinci müavini Mehriban xanım Əliyevanın təşəbbüsünə qoşularaq qan vermə aksiyaları təşkil edir. Yeni Azərbaycan Partiyası mərkəzi aparatında keçirilən növbəti qan vermə aksiyası da partiya üzvlərinin ölkəmizdə həyata keçirilən humanist tədbirlərdə fəal iştirakının daha bir göstəricisidir. Thank you.